Bəli, bir müddət əvvəl burada dövlətin vəzifəli şəxsləri gəlmişdilər bu kəndə, gözəl açılış elədilər. Təşəkkür edirəm. Bəli, cənab prezidentimiz də bura gəldi, yəni hamısı gözəl açılış olundu. Gözəl yollar çəkilir, gözəl işlər gedir, gözəl bərpa işlər gedirlər. Amma təəssüflər olsun ki, cənab prezidentimiz və aidiyyəti olan orqanlar bu kənddə demək olar ki, 10% kasıb yaşayır. Qalanları hamısı imkanlı şəxslər evləri alıbdılar və qıfılların hamısını vurubdular, işıqları yanlı qoyubdular, həyətdə paltarları sərifdilər. Güya ki bizləri alladırlar, amma bizləri alladanməzlər, özlərini alladırlar. Və onlar buranı daysa kimi istifadə edirlər. İkinci evləri kimi istifadə edirlər. Amma mənim yerlilərim, mənim həmvətənlərim, mənim azərbaycanlılarım, mənim kəlbəcərlilərim, laçınlarım, şuşalılarım, Qas və yaxud da ki ağdamlılarım, bizim ağdərlilərim gedib hansısa vaqonda da qalanlar var. Məktəbin həyətində qalanlar da var, bağçada qalanlar da var, zirzəmidə qalanlar da var. Qardaş, aidiyyəti olan orqanlar, hər bir rayonda nümayəndəlik var. Cənab prezidentimiz milyonlarla sizə pullar ayırır ki, dövlət maaş verir ki, düzgün insanlar haqqında məlumatları düzgün çatdırasınız. Bəli, cənab prezidentimiz hər dəfə çıxışlarında deyir ki, siz jurnalistlər kimsiniz? Bizim gözümüzsünüz. Siz mətbuatçılar bizim döyünən ürəyimiz və gözümüzsünüz. Bizim görmədiklərimizi bizə çatdırırsınız. Bəli, mən həmin jurnalistlərdənəm. Həmin jurnalistlərdənəm ki, birinci növbədə mən Kəlbəcər bitən tərtəri, o döyüşləri, o müharibəni, o ağrını, acını yaşayan insanlardan biriyəm. Və ona görə də bu kəndlərdə oluram ki, aidiyyəti olan orqanlara çatdırıram. Cənab prezidentimizə çatdırıram, Milli Məclisə çatdırıram, Nazirlər Kabinetinə, Məcburi Köçkünlər Komitəsinə ki, vallah burada yaşayanların 90% hamısı imkanlı şəxslərdir. Evlər imkanlı şəxslərə verilir. Bəli, onlar pay verilir, milyonçulara verilir, necə verilir onu inşallah özləri bilərlər. Və aidiyyəti olan orqanlar o mənim işim deyil, o birbaşa aidiyyəti olan orqanlar işidir ki, onu araşdırsınlar. Və xahiş edirəm araşdırın. Mən evləri çəkdim, göstərdim, qalanı qaldı aidiyyəti olan orqanların işinə. Təşəkkürlər. Mən cənab prezidentimizə inanıram, inanıram, bir dənə inanıram. Ona görə inanıram ki, bizim Kəlbəcərimizi, bizim Qarabağımızı, bizim 12 rayonumuzu erməni işğalından azad elədi və dünya tarixində görünməyən bir hadisə olaraq 44 gün müddətində azad elədi. Başqa dövlətlərdə, başqa millətlərin yanında biz deyəndə ki, Azərbaycanlıyıq utanırdıq. Çünki bizim qeyrətimiz, namusumuz, babamızın qəbri, nənəmizin qəbri hamısı ermənidə idi. Bəli, ona görə biz hər zaman cənab prezidentimizə minnətdarıq ki, təşəkkür edirik ki, onun siyasəti nəticəsində bütün şəhidlərimizin qan nəticəsində şəhidlərimizin qarşısında baş əyirəm. Şəhidin anaları qarşısında mən baş əyirəm. Ona görə ki, o torpaqlarımız bizə alındı, qeyrətimiz bizə qayıtdı, namusumuz bizə qayıtdı. Amma cənab prezidentimiz və aidiyyəti olan orqanlar burada bazar açıbdılar, burada makler eləyirlər, burada vəzifəli şəxslərə, idarə müdirlərinə, məktəb direktorlarına ancaq vəzifəli şəxslərə evlər verilirlər. İmkansız şəxslərin evlərini mən çəkirəm, işıqlandırıram. Fermalarda yaşayırlar, bağçalarda yaşayırlar, məktəb binalarında yaşayırlar. Bir dənə təkcə kifayətdir ki, Kəlbəcər rayonunun qaçqınları, yəni vətəndaşları Gəncədə, Gülüstanda, o cümlədən də Qozalar evində yaşayanlar nümunədir. Vəssalam. Bunlar görünür nə vəziyyətdədirlər. O vəziyyətdə olan insanlar ola-ola vəzifəli şəxslərə evlər verilirlər. Təşəkkürlər. Mən inanıram ki, aidiyyəti olan orqanlar ciddi tədbir görəcəklər. Bəli, bura demək Vəngli kəndidir. Gördüyünüz kimi 72-77. Bax, ev hazırdır, tam. Sadəcə daha çəkin istifadə edirlər. Vəssalam. Baxın, göstərirəm bir-birini sizlərə. Bəli, 72-65. Heç kəs yoxdur. Burada gördüyünüz kimi qapını yanından bağlayıbdılar. İçəridə baxdıq, boylandıq, heç kəs yoxdur. Baxın, bir-bir göstərəcəm sizlərə bu evləri. Bəli, gördüyünüz kimi 2 mərtəbəli evdir. Baxın. Bəli. Bu yenə bayaq ki, bir neçə bundan əvvəlki variantlar. Dediyim qaydada qıfıl 71-50 işıq yanır. Yəni ki, bu paltarlar, köhnə paltarlar sərirlər, amma həqiqətən evdə olmurlar. Və mən buradan o kasıblar haqqında demirəm. Həqiqətən ehtiyacı olanlar var ki, 40%-ın çıxmaq şərti ilə, 40%-ın çıxmaq şərti ilə onlar həqiqətən də imkanları burada iş yeri olmadığına görə köçüb gedirlər. Amma bu 40%-ına aiddir. 60%-ına aid deyil. 60%-i buradan ev alırlar və Bakıda, Şəkidə gözəl-gözəl şəraitdə yaşayırlar. Mənim yerlilərim də, mənim Azərbaycanlılarım da hamısı çox çətin şəraitdə yaşayırlar. Çətin şəraitdə yaşayırlar. Amma cənab prezidentə bu aidiyyəti olan orqanlar, yerdəki məmurlar düzgün məlumat vermirlər. Mən bir-bir bu evləri çəkib sizlərə atmaq özümə borc bilirəm cənab prezidentimiz. Baxın, göstərirəm, hamını bir-bir göstərirəm. Bəli, özləri üçün gözəl dayçalar, gözəl yerlər alıbdılar və dediyim qaydada bu cür evlərdə yaşamırlar. Baxın, görün, bu cür yerlərdə yaşamırlar. Bunların hamısının qapısı bağlı, 90%-in qapısı bağlıdır. Bəli, baxın. Gördüyünüz kimi burada da qəşəng işıq yanır. Bu evdə də yoxdur. Çünki o yaşayış olan yerdə heç vaxt işıq yanmaz. Yadınızda saxlayın. Bəli, görün. Gözəl dağlar. Böyle. Baxın. Gördünüz? Hələ göstərəcəm. Baxın. Və işıqlar da hamısında yanır. Hamısının və belə olan variantda olan insanların hamısının həyətində işıq yanır. Görün villadır da, ev deyil qardaş. Villadır. Ev deyil. Ona baxın bir dənə. Villadır. Gördünüz? Baxın cənab prezidentimiz, aidiyyəti olan orqanlar, baxın. Baxın, görün insanların, bizim mənim yaxınlarım, əmim oğlanları, əzizlərim necə çətin şəraitdə yaşayır. Bunlar amma villada qalırlar, villanın qapısını bağlayırlar. Keçdik bu tərəfə, baxın. İşıq yanlıdır. Görürsüz? İşıq yanlıdır qardaş. Yanlıdır. Bilirsiniz nəyə görə yanlıdır? Güya ki evdədirlər. Cənab prezidentimiz, bura villadır. Baxın, aidiyyəti olan orqanlar, baxın. Villadır da qardaş, villanın boynuz olmur ha. Villadır və qonşular da deyirlər ki, aylarlandır ki, bura gəlmirlər, buna baxın. İllərlə, aylarla gəlmirlər. Mənim çətin vəziyyətdə yaşayan həmyerlilərim çox çətin şəraitdə yaşayırlar, cənab prezidentimiz, aidiyyəti olan orqanlar. Baxın, görün də qardaşlarım, 90% qapılar bağlıdır. Hamısının qapıları bağlıdır və heç kəs yaşamır. Bu cür evlər hamısı nə ilə alınıb, hansı vasitə ilə alınıbdır, o mənim işim deyil. O aidiyyəti olan orqanların işidir. Baxın. Baxın, görün. Baxın, aidiyyəti olan orqanlar.